Ölkənin iqtisadi qüdrəti çatırsa, yəni mən onu Nazirlər Kabineti bilir, İqtisadiyyat Naziri bilir. Bəs vətəndaş olaraq mövqeyiniz? Mövqeyim hər halda müəyyən qədər güzəşt eləməlidir ki, bu vəziyyətdə. Neft ölkəsi, neftin bir ölkə kimi bunun böyük OPEC dövlətləri həll edir, qiymətin tarallaşdırılması artırmasıdır. Bu hər halda Azərbaycan bir o qədər də zəngin neft ölkəsi deyil ki. O Səudiyyə Ərəbistanı var, Amerika var, Rusiya var. Yəni belə vəziyyətdə hər halda müəyyən qədər əhalinin sosial vəziyyətini gözləmələr daha yaxşı olar. Maşınım da yoxdur, siqaret çəkəndə mənim üçün problemdir. Bir vətəndaş olaraq. Çünki vəziyyət pisdir. Maaş yox, iş yox. Bu indi o qədər siqaret çəkənlərimiz var. Onlar birdən-birə necə atsınlar? Mənim evimdə də elə siqaret çəkənim var. Onlar necə ata bilərlər bunu? Çox çətinliklə. Allah üzü bizə kömək olsun. Xəstəliklə əlaqədar cəmat başını itirib. Yəni aclıq baş alıb gedir, işsizlik baş alıb gedir. Bu virusla əlaqədar. Bu artım da bir yandan. Benzin olub 1 manat 20 qəpiyə. Səhər radioda qulaq astım. Mənə elə gəlir düzgün deyil, amma yenə də hökumətlə hökumət deyil, eləmək olmur, mümkün deyil. Maaş düzgün verilsə düzgün verərdim. Məsələn, ölkənin yaşayış səviyyəsinə görə yəni elə də düzgün deyil. Mən normal qan edir, çünki atam yəni normal maaş alır da, yəni dolandıra bilirsin. Düzgün deyil, ha? Düzgün deyil, çünki cəmaat işsiz güçsüz qalıb, hardan oldu düzgün o? Valla qiymət artığı münasibətim həmişəki kimi yəni çox mənfidir, amma yenə də buna da şükür. Yəni bizdə olan vəziyyət başqa ölkələrdə daha da ağırdır. Yenə də buna da min şükür, hələ ki yəni yaşayırıq da min şükür. Valla onları mən bilmirəm, nə maşınım yoxdur ki, benzinlə maraqlanım. Siqaret təki çəkmirik. Siqaretlə arağı istəyir 5 dəfə artırsın. Başqa produktlar bahalaşmadan, strateji produktlar. Pisoqdur, qənddir, çörəkdir, bunlar artmayıb ki, düzdür. Amma siqaretlə arağı 5 dəfə, 10 dəfə artıra bilər. İşləmişim hələ. İşləmişim. Şey. Bir də deyirlər ki, siqaretin də qiyməti qalxacaq. Siz də indiki zamanda bu qiymətlərin qalxması... Siqaretin qiyməti qalxsın, nə qədər siqaret qalxsın. Siqaret əyləncə üçün olan şeydir. Amma bu qida vasitələri qalxmasın, gündəlik tələbat mallar qalxmasın. Siqaretin qalxmasının heç bir ayəti yoxdur. 100 manat olsa onun fərqi yoxdur. Amma gündəlik tələbat malların qiyməti qalxmasın. Çünki onlar məcburi alınan şeylərdir. Amma siqaret deyil, içki vasitədir. Bunlar yəni, əyləncə üçün olan şeylərdir. Mənim üçün sərf eləmir xanım. Neft ölkəsi olaraq sərf eləmir. Gərək ki, aşağı olardı. O dövlətin siyasətidir, mən onu bilmirəm. Məndən olsa sadə vətəndaşım, siqaret də çəkən deyirəm. Mənim üçün ki, maraqlı deyirəm, sonra cavab vermək. Münasibətim, biz bu incindən işlədmirik. Biz 92 işlədirik, salanda 92-nin qiymətini salsınlar ki, aşağı sinifdə ondan istifadə edə bilsin. Yuxarı benzinə gücümüz çatmıraq. Ona görə elə bir benzin olsun, bir qiymət olsun. Yuxarı benzin, onun yuxarı eləməyin heç bir mənası yox. Siqareti qaldırsın, 100 manat eləsin. Yuxarı qaldırsın, qaldırsın ki, hamı təhlilsin. Mən çəkən idim şəxsə, 7 ildə 60-am. Götürdüm, qoydum yerə, sərf eləmir. Elə siqareti verdi, gündə evə verirəm, bazarıq edirlər. 2 paçka çəksən, 5 manat. Gündə evə 5 manat versən, hörmətin də olur, izzətin də. Ehtiyac deyəndə ki, bütün dünyada bu proses gedir. Bütün dünyada proses gedir, avtomatik qiymətə qalxacaq. Ancaq tənzimləmək lazımdır. İşləyən mütəxəssislər olsa, müəyyən sahələrdə elə eləyər ki, qiymət heç qalxmağı bilinməz. İşləməyənlər olanda qalxacaq göyün qatına. Əlbəttə yaxşı deyil. Qalxıdsa yaxşı deyil. Nə deyə bilirəm? Siqaret çəkmək deyə bilmərəm. Çəkən də öyle mən onun qiyməti ilə doğrudan maraqlanmıram. Əlbəttə ki, qiymətdə istəyir aşağı olsun, yuxarı olmaz. Elə istəyir. Cəmaat görülüb batır, bu benzin qalxmağı nə adı var? Bu benzin vaxtı indi. Cəmaatın çörəyə fikirləşsinlər, cəmaatın deyən, sərdə durmuşam, sitə yoxdur. Nə ilə benzin qalab, 50 manat eləsin, nə xeyri var? Cəmaatı öldürmək əlləşirlər, bir sözdür. Öldüm Qarabağ qazisiyəm, deyə oturmuşam səhərdən burada 1 manat yazdı. Poz otururum xarabamda da. Ayaqlarımın arasında dura bilmir. Həyatda, yaşamaqda, Allah ilə hamı qırılıb baxsın bu həyatdan desin. İndi benzin vaxtıdır, qadran vaxtıdır. İzralar milyonlar qazanır, yəni deyirlər, yazıq İlham Əli Mehriman xanım nə qarsın? Bacaran burada bu insanlar. Benzin qalxır, işləmək yoxdur, işsizlik. Bunlar da nəqliyyat vasitəsi də benzinlə işləyir. 95-dir, 92-dir. Elə onların yerinə qiymətləri salsalar daha yaxşı olardı. Əsas ərzaqı salsınlar aşağı.
Yəni o siqaretin ziyanı yoxdur o qədər qalxmağın. Ta da cibə ziyanı var, bir də cana ziyanı var. Ona görə ərzaqı salsalar daha yaxşı olardı. Heç nə yaxşı eləmirlər. Çünki elə 110 benzin yiyir, xırdalana 10 manat benzinlə gəlməkdə qabaq gedirdim 5 dəfə, indi gedirəm 3 dəfə. Sonra da deyirlər ki, evdə oturun, çörək yiyin, nətər yiyin, onu özümüz bilmiyoruz. Hansı benzinlə işləyək, nətər işləyək. Qazı qoyduq, qazı qaldırdılar. Yəni bu, nə eləmək istəyirlər, heç özümüz də bilmirik. Bunların fikrini bilmək istəyirik də, bu benzini nəyə görə qaldırırlar? Nağ qaldırırlar onu. Çünki camiat əziyyət çəkir, çox pis əziyyət çəkir. Ona görə də yəni mən şəxsən olsam, elə şey eləmərəm həyatı bu. Yəni camiata zülüm verirlər, əziyyət verirlər. Yaxşı iş görmürlər. Valla dövlətlə dövlətçilik eləmiyoruz, nə məsələt eləyək, biz kimmiş? Dövlət nə bilir, biz də onunla razılaşıq. Qalxıb duş edir siqaretdə. Necədir münasibətiniz? Siqaretdə çox pis. Mən gündə 2 paçıq üstünə siqaret çəkirəm. Çox pis, necə olacaq? Onu fikirləşməlidirlər də. Bizim istifadə elədiyimiz 92-dir. Yəni qalxıb, onsa hər şey qalxa-qalxa gedirlər. Siqaretin qalxmağı düzgündür ki, çəkməsinlər, çünki ziyandır çəkmək. Mən özüm çəkən deyiləm belə. Çəkməkləri də düzgün deyil. Bu elə qalxmağı yaxşıdır ki, çəkməsinlər. Və ümumi qiymətlərin qalxması necədir? Nəsibətiniz? O bizə ziyandır. Evə çörək apara bilmirik. Bir də görürsünüz ki, taksidə iş olmur, klient minimum az olur.